Herkese salam dostlar, kanalıma hoş geldiniz. Bugün sizlere çok asan, yumuşak, dadlı ponçik resepti paylaşacağım. Buyurun başlayaq. Bize lazım olacak yarım armud stekan duru yağ, 1 stekan ilıq süt, 1 stekan yarım ilıq su, 1 adet yumurta, 1 dolu yemek kaşığı maya, 1 çay kaşığı duz, 2 dolu yemek kaşığı şeker tozu. Apardığı kadar un. İlk önce qaba südü, suyu, duzu, şeker tozunu ve mayanı əlavə edib karıştırıp 5 dakika gözləyirəm. Sonra isə üzərinə duru yağı və yumurtanı əlavə edirəm. Unu da hissə-hissə əlavə edib karıştırıram. İndi isə əlimlə yumuşaq xəmir yoğururam. Mən 6 stəkan un istifadə elədim. Unun növündən asılı olaraq xəmiriniz unu biraz çox və ya biraz az apara bilər. Xəmirin üzərinə örtüb 1 saat mayalandırıram. 1 saat keçdi. Əlimlə təkrar yoğururam. Uzun su forma verib xəmiri 2 hissəyə bölürəm. Xəmirin üzərinə azacıq un səpib, əlimlə biraz yayıram. Sonra isə oxluqdan istifadə edirəm. Xəmiri belə qalınlıqda yaydım, çox da nazik yaymayın. İndi isə stəkanla yumru formada kəsirəm. Ortasını belə bir qapaq ilə kəsib götürürəm. Xəmiri sonra təkrar istifadə edəcəm. Hamısını hazırladıqdan sonra üzərini örtürəm və 15 dəqiqə daha gözləyirəm. Tavanı ocağın üzərinə qoyub yağ əlavə edirəm və bütün ponçikləri bişirirəm. Orta xotda, bol yağda hər iki üzünü yaxşıca qızardıram. Ponçiklərin hər iki üzü yaxşıca qızardıqdan sonra götürürəm. Üzərinə pudra şəkəri əlavə edirəm. Ponçiklər hazırdır. Çox yumuşaq, çox dadlıdır. Uşaqdan böyüyə hər kəs çox bəyənəcək. Bu resepti mütləq hazırlayın. Videonu sona qədər izləyən hər kəsə təşəkkür edirəm. Fikirlərinizi rəy bölməsində mənimlə paylaşmağı, kanalıma abunə olmağı, videoları bəyənməyi unutmayın. Hələlik!